Oxu Qur'anı könül, can ilə canan danışır. Sən danışdır onu, gör bir necə Qur'an danışır. Elə ki, qari qiraət elədi Allah adın, sakit ol, diqqət elə, alim-u rəhman danışır. Oxuyan qaridir, amma danışan Allahdır. Ki onun izni ilə Həzrəti insan danışır. Özü rəhman olan Allah bizə rəhmətlə baxır. Odur Qur'anı veribdir bizə ehsan danışır. Kəlmələr yetməz onun şənini vəsf etmək üçün. Sözə bir hacəti yox ikən o hər an danışır. Sənə aram eləyən zikri xudadır, eyürək, qulaq as gör nə deyir, Xaliq-i Subhan danışır. Vurdular nizəyə bir natiq-i Qur'anı o gün, gördülər nizədə ol sirəti Qur'an danışır. Bu gözəl mənzərənin dəhridə bir bənzəri yox, vəsf edir Xaliqini, Şah-ı Şəhidan danışır. Qarışıb zikri dua, nalə səsi bir-birinə. Qarışıb zikri dua, nalə səsi bir-birinə. Qoşulub bir can ilə 72 can danışır. Ey könül, bağ-ı gülüstana tərəf bir nəzər et. Kəbədən ətri gələn, bir gülü xəndan danışır. Adil Allah sənə qismət eləsin ol günü ki, görəsən cümə günü sahibi dövran danışır. Görəsən cümə günü sahibi dövran danışır.